Sanma Allah'ım, lazım yere sakacak. Onu da kulağım bulacaklar. Elşad müəllimi, hələ ona göstərsəyiz o Süleymana, görəcək mən Elşad müəllimindən nələr danışıram. Pis olma, o cənnətdir. Onu mən yetim saxlamışam, balasını da yetim saxladım. Özünü də 3 yaşından saxladım, balasını da yetim saxladım. Axı, niyə, deyirəm də bir yarpaq olaydım, ağaçlı olaydım, xəzal olub yerə töküləydim, ondan min dəfə yaxşıydım. Gətməksiniz? Yo, çox sağ olun. Bizim 94 birinci Qarabağ şəhidimiz Leytinant Nəsim Məlikovun evindəyik. Onun anasını ziyarətə gəlmişik. Mən bir gün ona dedim ki, o qəbirstanlıqda onun yeri var. Zat da dayanır qapıda. Bir yer götürüb 60 min orada adam basın. Mən sizin şəhid anasıyam. Onun uşağına bir dənə bəlkə iş verəsə 300 manat maaş olsun. Bilim ki, hər ay onu alacaq, kartla alacaq. Uşaq məktəb işsizdir. Belə baxdı, şəhidlər də başımıza bəla olur, belə bir dərsən səni şəhid anasın. Dedim, indi maşına gidin. Onun cavabı mənə. Amma prezident biləydi, prezident biləydi, onu qoyardı. Heç belə cinayət eləməmişdi. Amma bu sözə görə bilirəm ki, onu yox edəyərdi. Valla yox edəyərdi. Sizin şəhidin anasıyam, o da verirəm, indi maşına gidin. Şoförü də gülür, deyirəm, gülməli deyil bu. Deyirəm, onun cavabı çox gülməlidir, gülürsən, deyirəm, yekə oğlansa, ne deyirəm. Mən sənin yerində olsam da o maşını sürmərəm, indi. Onu aparmaram, heç sürmərəm maşını. Adamda qürur olaraq, qeyrət olaraq. Nə bilim, o Azərbaycanlı ola bilməz. O, dəqiq 100% Azərbaycanlı gör. Prezident təkdir, neyləsin? O, valla təkdir. Ona yerə kömək eləyən olsun. Xalq, bax, mən şikayətçiyəm. Gedir, ondan şikayətçi deyirəm ki, prezident. Amma prezidentin üstünə gedir. Prezidentin üstünə gedir. Şəhid ailəsi belə edir. Ya başqası, qazı belə edir. Prezident, daha demir ki, bunu prezident eləmir. Prezident sərəncamlar verir. Sərəncamları yerinə yetirsələr, heç prezidentə söz gəlməz, valla. Hamı razı olar. Dərmanları vermədi, bax, bu resimdə. Kim vermədi aynən o resimdə? Hələ o da, o. Yaşat fondu dedi, get də. Hə, yaşat fondu sənə dedi, get günə. Get vermədi, arvadı vermədi, aptek vermədi. Nə dedi vermədi? Sistemdə yoxdur, deyil. Ancaq biz ələ bilirik, deyil ki, təzə şəhidlərdənsiniz. Dedim, acı dərmandı da, şokolad deyir ki, dedim, birinci şəhidlərə vermirsiniz, ikinciyə verirsiniz. Dedim, nə qəribə siz, etsin. Siz dedim, necə qəribə danışırsınız, deyir. Dedim, valla, mən olsaydım burada, mən havayı buradan bu dərmanları götürüb verərdim, amma bu sözü deməz. Anamız çox usancaqdır, anamızın çox böyük problemləri var, çox çətinlikləri var. Yəni, yaşadığı bir dənə balaca bir otaqdır. Yadigər, Nəsib müəllimin yadigər bir dənə oğlu qalmışdı, indi də yəni var. Onu evləndirib, bax bu nənə. Lakin ev bir otaq olduğu üçün onlar kirayədə qalıblar. Sonra Mehriban xanımın göstərişi ilə anamıza Qobu Parkda ev verdi. Nəsibin qızı, Eldarın qızı. Amma Nəsib anamıza sonradan deyilib ki, bu ev yəni müvəqqəti olaraq verilib. Yəni xanımın, Mehriban xanımın sözünü belə deyək də, tamamən yerinə yetirməyiblər. Təəssüflər olsun. Sonradan Lətfana gedib ki, evi yəni sənətləşdirsin, müəyyən şeylər eləsinlər və oradan bildiriblər Lətfaniyə ki, yəni bu ev qaçınlar kimi verilir. Məcburi köçkünlər üçün verilmiş evlərdəndir. Yəni siz burada müvəqqətsiniz. Hətta deyiblər oradakı nətər deyiblər sizə, sən öləndən sonra uşağı çıxarıb atacaq bayraq oğlumu, nəvəmizdə, yəni rəhmətli Nəsib müəllimin oğlumu. Tapşırığına, əmrinə, göstərişinə, şəhid analarına göstərdiyi diqqət və qayğıya məhəl qoymayan, kölgə salmaq istəyən bəzi insanlar Lətfə ananı alladıblar, ona hə, Mehriban xanım sizə ev verib deyiblə, yəni ona belə bir dənə sənət veriblər. Yazıb ki, kirayə verən kirayəsi digər tərəf tərəflərin ünvanlı imzaları dövlətqaçqın.com. Amma halbuki Mehriban xanım tapşırmışdı ki, şəhid anasına ev verilsin. Amma buna baxmayaraq, şəhid anasına qaçqın.com-dan ev veriblər. Halbuki bu heç bir, belə deyək, şeydə düzgün deyil. Baxın, 22 aprel 2019-cu il, 22 avqust. 2019. Xüsusi təyinatlı yaşayış sahəsinin kirayə müqabiləsi.
Valla belə şey olmaz, valla olmaz belə bir şeylər. Bax, burada da var, qaçqın top. Oradan jektən dedilər sizə ki, yəni bu... Müvəqqətidir tabi. Müvəqqətidir. Sabah sizə bir şey olur. Amma sən də sevinə-sevinə uşağı yığdın ki, oğul, dur, gəl. Valla sevinir, ev olandı da.